Salam, xoş gördük Birelin istəkli tamaşaçıları. Bugünkü söhbətimiz yenə Türkmənəli, Kərkük və onun ətrafında baş verən olaylar olacaq. Əvvəlcədən qeyd edim ki, bu mövzuya aydınlıq gətirmək üçün həm söhbətim hüquqşünas Babək bəy azad olacaq. Babək bəy, xoş gördük sizi. Sağ olasınız, mən də salam arz edirəm, təşəkkür edirəm. Mən bir balaca tarixi faktlara üz tutacağım, ondan sonra söhbətimizi davam etdirəcəyik. Daha doğrusu sizə sualla müraciət edəcəm. Bildiyiniz kimi, kürdlərin silahlı qüvvələri Kərkük və Türkmənlərin bir neçə şəhərini tərk edib. Həmin şəhərlər İraqın mərkəzi hökumətinin nəzarəti altına keçib. Bu yerdə tarixdə məlum olan bir neçə fakta işarə edəcəm. Dünyada baş verən savaşların ən qısası İngiltərə ilə Afrikanın kiçik bir ölkəsi olan Zənzibar arasında 1896-cı ildə olub və 40 dəqiqə çəkib. İngiltərə Zənzibar üzərində qələbə çalıb. Yəqin ki, 40 dəqiqə çəkməsinə də səbəb İngiltərənin odlu silaha sahib olması olub. İkinci, İsraillə Ərəb ölkələri arasında 1967-ci ildə olan savaş 6 gün davam edib və savaşın nəticəsi olaraq İsrail Ərəb ölkələrindən böyük bir ərazini qopara bilib. Üçüncü qısa savaş Pakistanla Hindistan arasında 1971-ci ildə olub 13 gün çəkib. İraq mərkəzi hökuməti 48 saat ərzində Kürd silahlılarını Kərkük və bir neçə Türkmən şəhərindən qovdular. Tarixi faktlar göstərir ki, bu savaş qısa savaşlar tarixi içərisində ikinci yer tutur. Yəni, rekord da deyə bilərik. Yeni rekord. Bəli, Kürdlər dünya tarixində olan qısa savaşlar içərisində rekordu təzələdilər. Sualım belədir, İraq mərkəzi hökuməti və Həşd-i Şəbi, yəni türkcə bunu çevirəndə, izah edəndə belə çıxır ki, xalq səfərbərlik gücləri, kürdlərin silahlı qüvvələri qaçandan sonra şəhərə girib nəzarəti ələ keçirmişdilər. Kürdlərin bu formada qaçması dünyanı çaşdırdı. Sizdə necə? Çaşqınlıq halı yarattı mı? Birinci sizin hisslərinizi bilmək istərdim, Babək bəy. Bəli, bir dəfə xatirinizə gəlsə, biz bu barədə danışmışdıq. Mən, sən, çoxları nigaran idilər oradakı, çoxları günahsız insanlar qətlə yetişələr. Bəlkə də müsbət tərəfi oldu ki, çox sayda adam orada, xüsusən günahsız insanlar qətlə yetişmədilər. Yəni, belə çıxır ki, kürdlərin silah işlətmədən qaçmaları, yəni, müsbət tərəfi bu idi. Bəli, müsbət tərəfi bu idi. Ona görə bəlkə də təşəkkürləmək də düşər ki, qan tökülmədi. Yəni, o qədər. Amma bildiyiniz kimi, BMT-də faktları təsdiqlənmişdi ki, kürd silahlıları orada qədərincə vəhşiliklər törədiblər, gəncləri tuturlar, gecələ oğurlayırlar və evlərə basqın edirlər. Bu kimi faktlar da var idi. Amma ümumi halda mən istərdim ki, bütün bu kürdlərin bu cür çaxnaşma ilə qaçmaları, qaçmalarına əsas səbəb nə idi? Ona, Elucu xanım, bir neçə əsas səbəb var. Çünki alimlərin nəzərinə görə savaş zamanı cibhənin arxası cibhənin önündən artıq əhəmiyyət daşır. Niyə? Çünki əgər savaş uzana, təbiidir cibhənin arxasından gələn nizamlı formada ön cibhəyə yardım gələn. Misal üçün yeyim məhsulları gələ, tazə nəfəs quva gələ, əsgərlər gələ. Çünki o savaşda əsgərlər, o döyüşçülər yaralanırlar, bəziləri hətta həyatlarını itirirlər, qeyb edirlər. Gələ nizamlı formada silah gələ. Pişməcələrdə bu qorxu var idi, çünki Kərkük və digər şəhərlərdə, misal üçün Kərkükdə Türkmənlər yaşayırlar, əksəriyyətdədirlər, onların da təşkilatları bu referandumla, yəni Kürdistanın müstəqil olmağı ilə müxalif idilər, oranın əllərində də müəyyən qədər silah var. Ondan əlavə digər qruplar, yezidilər var orada,
Səncər şəhəri və onun ətrafında yaşayırlar. Onlar da müsəlləhdirlər. Bu referandumla, Kürdistanın ayrılmağı ilə müxalif edilir. Onlarda bir bu cür qorxu var ki, cibhənin önündə bunlara serios problem çıxar. Bunlar yəni mühasirəyə düşərlər iki tərəfdən. İkinci səbəb ki, bunlar bu vəziyyətdə qoyub qaçdılar. Ondan ibarətdir ki, fikir eləmirdilər ki, eləyə bilərlər, muğamət eləyələr. Mərkəzi hökumətin ordusunun qabağında və Həşdülşəbinin qabağında. Çünki indi siz 3 il qabaq baxsaydınız, o zaman ki işi tapıldı, getdi, o rahat getdi, Musul aldı və Kərkükdən mərkəzi hökumətin ordusu qoydular, qaçırdılar. İndi vəziyyət dəyişilib. Bu yeni təlimat görüb, ordu çox güclənib və əməldə öz qabiliyyətin və gücün nişan verib. Eləyə bilib ki, gedə Musildə məsələn, IŞİD-ə qələbə eləyə, IŞİD-in əlindən alıb o böyük şəhəri və onun kənarında da Həşdülşəbidir. O da bəhərhal hükumətə aid olan qüvvədir. Bir də bu qorxu var idi ki, əgər Gürsala müqavimət eləsələr, bu Əraq mərkəzi hökumətinin qarşısında böyük insan itkisinə səbəb olacaqlar. Üçüncü səbəb də bundan ibarət idi ki, bunlar bu istiqlal referandumunu keçirdilər. Çox qərb ölkələri, xüsusən Amerikanın üstündə hesab edirdilər ki, uzun zaman Amerika ilə bu əməkdaşlıq ediblər. Və İsrail. Amerika ki, öncədən bunlara dedi ki, biz bu referandumla müxalifik, bizim yardımımızın üstündə hesab edə bilməzsiniz. Digər qərb ölkələri də həmçinin bu referandumla müxalifdir. Bir qalı İsrail. İsraildə də bunlarda da bu bəzilərində bu cür illusiya var idi. Fikirdə bəlkə məsələn İsrail bunlara görə gəlib burada savaşda iştirak edər. Və alimlərin nəzərində yenə də bu qeyri-mümkündür. Yəni İsrailin özünün serios problemləri var. Kütlərə görə gəlib burada savaşa girənməzdir. Bu da bir əsas səbəbidir. Bu baxdılar ki, bunlara heç nədən yəni diş ölkə bunlara yardım eləməyəcək. Belə çıxır ki, Dördüncü üzr istəyirəm, izin versəniz, belə çıxır ki, Kürdlər, deməli daha doğrusu Bərzani mərkəzli Kürdlər siyasi gedişatı düzgün hesablamamışdılar. Bəli, düzgün hesablamamışdılar. Dördüncü əsas səbəb də bir orduda savaş zamanı ordunun morale deyirlər. Ki nə qədər çox yuxarı olar. Bəli, ruh əsas Ha, eləyə döyüş. bilə son nəfəsə kimin savaşa, bir qolu məruf deyirlər, öldü var, döndü yoxdur. Orada olan əsgərlərdə bu cür bir yuxarı moral zatdır, o pişməcədə yox idi. Çünki ora onların vətəni də Bəli, kəşfi böyle olan vətəni deyil. Bəli. orada vətən hissi yox idi. Onlar bəziləri özlərindən bu sualı edirlər ki, mən niyə ki gəlib başqa yerdə savaşıb və öləm? Bəli. Bir dənə başqa məsələ də ki, Üzr bura istəyirəm, bu mövqe deməli 90-cı illərdə Qarabağ savaşında da ermənilərin çoxusunda olub. Niyə görə mən yad torpaq üçün ölməliyəm Qarabağda? Onlar məcbur gətirib döyüşdürdülər. Sözsüz ki, Qarabağı Ruslar alıb erməniyə Doğrudur. verdilər. Bəli. Bu fikir var idi. Çünki onlar da Qarabağ döyüşündə olan bizim Azərbaycanlılar deyir ki, əsir tutduğumuz ermənilər də deyirdi ki, biz bura öz xoşumuzla gəlməmişik. Yəni bizim burada döyüşmək istəyimiz yoxdur. Bəli, Belə ruh bu yox idi onlarda. gözəl misal Bəli. vurdunuz. Mən Vətən anlayışı böyük söhbətdir. bunlardan da əlavə o pişməcələr özlərinə özəl bir halları var. Çünki Ərağın şimalında o yerdə küçükdən yaşadılar. İşsizlik problemi var. Bəli. Xüsusən gənclər işsizdirlər. Bu Məsud Barzani bu işsizlik problemini həll eləmək üçün bunların çoxun gətirib eləyib pişməcə, yəni silahlı qulla. Bunların Onlara maaş verirdi, aylıq maaş da verir. vacib, Bə, bəli. əlbəttə buranın maaşı da Bəli, Amerika'dan gəlirdi. Amerika'dan gəlirdi. Bunların çoxu yəni kifayət qədər hərbi təlimat Görmə. görməyiblər. Hətta bəziləri xüsusən o kadınların şəkillərini ki göstərdilər pişməcə paltarında. Bəli. Onlar hətta silahdan istifadə eləməyi bacarmırlar. Sadəcə Çoxlar. modelyer kimi, bəzi Yəni onların, bəli.
çəkilmişdi, siz baxsanız Bəli. pişməcələ bir də bu son zamanlarda oranın ekonomi vəzi yaxşılaşıb. O cümlə o pişməcələr də, onlar da savaş yerinə istilə bir rahat yaşayışları ola, internetləri ola, televizyonları ola, villaları ola, Bəli. eləyə bilərlər, Avropaya səfər eləyərlər. Mən bəzi filmlərdə görmüşəm, oranın çoxunun asısı budur ki, gələr Avropada yaşayırlar. Bəli. Ona görə bəziləri zarafat üçün deyirlər, bunlar Facebook, Əsgərləri. Facebook pişməcələridir. Bəli. Yəni o bəzi gözəl qadınlar görsənir, o pişməcə paltarı giydirlər, şəkil salırlar, Bəli. ictimai şəbəkələrdə yayırlar. Ona görə o moral çox aşağıdaydı. Amma bu formada onların qaçmaları, yəni Bəli. dünya tarixində olur ikinci. Bəli. Rekord. Rekordu, yeni bir rekordudur. Bəli. Bu kütlələr çox psixoloji zərbə sayılır. Çox təhqir Bəli. edici bir şeydir. Buna da əsas səbəb o Məsud Barzanov Demokrat Partiyası və Yurtsevərlər Birliyi Partiyası demək ola bilər Bəli. sayılır. Bəli, Bəli, Babək bəy, çox bunu... gözəl də izah elədiniz pişmərgənin qaçmasını. Mən bir sual verəcəydim. Deməli, sosial şəbəkələrdə film yayılır, qısa filmlər yayılır. Həşt-i Şəbihin, yəni İran Silahlı Qüvvələrinin Kərkük valisinin binasının içində İran dini rəhbəri Əli Xameyinin şəkli olduğu halda danışır. Bir silahlıdır. Elə bu səbəbə görə də bəzi azərbaycanlılar belə deyirlər ki, türkmənlər Məsud Bərzaninin əlindən qurtulub İran rejiminin əsiri oldular. Babiş bəy, bu yerdə bir faktı da deyəcəm. Əslində bu təkcə azərbaycanlıların dediyi fikir deyil. Livanın baş nazirinin bir neçə il bundan qabaq dediyi bir fikir var idi. Deyirdi ki, İran bizim Livanı girov götürüb. Bilirsiniz ki, İran girdiyi yerdən çıxmaz. Mən istərdim ki, bu məsələyə aydınlıq gətirəsiniz. Necə baxırsınız? Valla bu mövzuyla mən bu fikirləyirəm ki, Türkmənlər Pişmərcənin əlindən qutuldular, yəni Məsud Barzaninin Mərzandan əlindən qutuldular, İranın adında əsir oldular. O fikirdən razı deyiləm. Çünki Həşdül Şəbi, o türküsü belə olur, halk Səfərbərlik səfərbərlik ordusu. ordusu. Bəli. Bunlar orada siyasi qüdrət bunların əlində de. Orada bir siyasi oyundur. Ancaq bunlar bu oyunun bir tərəfidirlər. Və bunu əgər məsələn Həşdül Şəbi bunlar misal üçün dərbə vasitəsilə, yəni Bəli. hərbi çevriliş vasitəsilə gələrlər, orada siyasi qüdrəti alalar ələ. Bəli. Onlar işte olalar, yani siyasi kudret olan elinde olan, onda bizi diyebilirlik böyle. Bunlar şimdi Türkmenler mesela Haçlı Şabi'nin elinde esir oldular. Haçlı Şabi de çünkü İran'a bağlıdır. İran Bəli. onları yaradıb. Demek olabilir İran rejiminin eline, isaretine gidiyor. Yani bu cüde, onlar bu siyasi oyunun bir tarafıdırlar. Hala siyasi kudrette değiller ve büyük ülkeler, hususan Amerika, Avrupa ülkeleri, Türkiyə ya məntəqədə Ərəb ölkələri istəmirlər ki, İrana oxşar orada bir hökumət yarana. Bəli. Ona görə görürük ki, Kərkükə ya digər şəhərlərə Həşdül Şəbi girəndən sonra xüsusən belə mən oxudum ki, Amerika baskı gətirib İraqın prezidenti Heydər İbadiyə. Heydər İbadi tez gəldi, tərtələsi dedi ki, zatdır, Həşdül Şəbi ordu şəhəri tərk eləməlidir. Şəhərin təhlükəsizliyi verilməlidir polisə, təhlükəsizlik Sistemlərin orqanlara. orqanları, bəli. Mən fəqət burada istərdim sizdən bir məsələyə işarə edeyim. O da Həşdül Şəbi nədir? Çünkü Bəli. bazı bizim dostlar eşitdilər, şayet daha məlumat olmayanlar. 2014'te o zaman ki IŞİD tapıldı, çok rahat gitti, Bəli. Musul'u aldı. Demek ola bilər İraqın mərkəzi hökumətin ordusunun strukturu dağıldı. Və IŞİD sürətlə gedirdi, istədiyi yerləri alırdı Suriyədə, Əraqda və hədələrdi gedə Şiələrin müqəddəs yeri,
ki, Nəcəfdir, Kərbəladır, oranı da alıb. Ona görə Ayətullah Sistani Əraqda yaşayır, Nəcəfdə. Bestəla bir böyük Ayətullahdır. Dünyanın çox yerində şiələr onu öz dini rəhbərləri bildi. O bir fitva verdi ki, bu cür bir ordu yarana. Həşdül Şəbi adında. Həşdül Şəbi də İran düşdü qabağa, yardım elədi, onları təlim verdi, silah Bəli. verdi. Ancaq silah baxımından yox, ideoloji baxımından, fikir baxımından da. Onlar eyni İranda bir Həşdül Şəbiyə oxşar təşkilat var, eyni onun kopusudur yaranıb. Lakin 2016-da Ərağın məclisi bir qərar qəbul elədi. Onlar da indi mərkəzi hökumətə aid olan qüvvə tanınırlar. Yəni mərkəzi hökumət onlara aylıq verir. Bərhal, amma dəfələrlə uluslararası insan hüquqlarını müdafiə edən təşkilatlar bu Həşdül Şəbini ittihamlayıblar ki, bura insan hüquqlarını pozublar, çox dəhşətli cinayətlər törədiblər, xüsusən sünnilərə qarşı, sivil sünnilərə qarşı. Peki. Əlbəttə, Həşdül Şəbinin içində əksəriyyət şiədir, amma bir balaca az sayda xristianlar da var, yezidilər də var, sünnilər də var. Əlbəttə onları da bilə-bilə gətiriblər, belə nişan verərlər ki, ancaq Şiirlerden ibaretti. şiələrdən ibarət də, amma əsas da şiələrdən. Əlbəttə İraqın mərkəzi hökuməti bir qanun təsdiqlədi ki, əgər hər kim bir bu cür cinayət törədə, Evet. ordunun içində ya Həşdül Şəbinin onları tutub mühakimə eləyəcək. Bəli, çox çətindir onların Bəli. düzgün formada kontrolü gözləmə olan. Bəli. Fəqət mən bir məsələyə işarə edeyim. İstəmirəm haşiyəyə geçəm, o konudan uzaq olaq. Ümumi halda tamam tarixi təcrübələr nişan verir. Dinci qruplar, istər Xristiyan ola, istər müsəlmanlar ola, elə İslam dini ola, elə isə Yahudi ola. Onlar bir zada inanırlar. Müqəddəs vəhşətə, dəhşətə. Bəli. Müqəddəs qorxuya. Onlar belə inanırlar ki, gərək Allahın qorxusunu salasan düşmənin ürəyinə. İranda da ərəbi dillə ən-nəsr bil-rəub, yəni qorxu ilə, dəhşət ilə zəfərə çatma. Siz baxsanız o işitçi getdi, Musul aldı, hər gün Evet. gəlirdi bir yeni formada insanları dəhşətli formada edam edirdi. O da insanların gözü qabağında. Adamları diri diri yandırırdı, patladırdı, binalardan atırdı, başın şəmşirindən Evet. kəsirdi. Və özləri də onun filmini çəkib, bunu Yayıblar. ictimai şəbəkələrdə Tabii. yaydı. Niyə bu işi gördü? İstə qorxu yaradır. Hətta 15-ci əsrdə ki, bu kilsə hakim idi, bu xristianlar hakim idi Avropada. Onlar da məsələn, elə həmin metodlardan istifadə edirəm. Misal üçün birini tutanda, əgər etiraf eləsəydi, o Evet. etirafı qəbul eləmirdilər. Deyirdilər, işkəncə verəndən sonra gərək etiraf edir. Apardılar o ümumi yerlərə, toplumun gözünün qabağında, əlin kəs, bədənin yanında şallaq vur. Sonra onlarla etiraf, onun etirafın qəbul edirdilər. Ona görə indi demək ola bilər, bunlar düzdür İran, bunlardan himayət edir, yaradır. Bunlar bu mahiyyətlə gələcək görsədə bilər, eləyə bilərlər, ciddi problem ola. Bəli, bunlar indi siyasi qüdrətdə deyirlər, fəqət bunlar bu siyasi oyunların bir tərəfidirlər. Əlbəttə, bir mən işarə elədim ki, Ayətullah Sistanı da atası Sistanlandı, Fars milliyyəti, anası Azərbaycanlıdır, amma özünü o İranlı kimi təqdim edir. Həm milliyyət baxımından, həm də o dini baxımından İrana sempatisi var, sempatisi var. Hətta İranda ondan nəzərin soruşmuş da Vəli Fəqih. Şiələr indi İranda Vəli Fəqihə inanırlar. Sünnilər IŞİD-in tərəfdarları xəlifə Xəlifə, fərqçidir. bəli. Vəli Fəqih eyni xəlifə kimi bir şeydir. Bərhal belə o onun sempatisi var, bəli onlar əsli güc orada sayılmırlar.
Buyurun. İzin verseydiniz mən növbəti sualıma Bu xahişim, keçərdim. buyurun. İran, İraqda Həşdəşəbi adına silahlı qüvvə yaratdı. Bu haqda geniş danışdı. İraqda öz siyasətini yeritdi. Siz də bu məsələyə müəyyən qədər aydınlıq gətirdiniz. Niyə Türkiyə bu işi görmədi? Halbuki Türkmən eli Türkiyəni, yəni Osmanlı İmperiyasından qalma böyük torpaqlarıdır. Mən bilirsiniz, Türkiyə dünyada 10 dənə güclü ordu var. Biri də Türk ordusudur. Türkiyə İrana əks olaraq dünyada 20 sərvətli ölkə var. Birisi də Türkiyədir. Türkiyə təbiidir. Ona o imkan var idi. İstəsəydi orada güclü, silahlı qüvvə yaradı. Ancaq Türkmənlər yox. Hətta Sünnilər, Ərəblər, Kürdlər də deyə bilərdi ona qoşular. İndi biz Suriyədə görürük da. Belə bu cür bir işi görüb. Amma Ərəbin vəziyyəti fərq edir. Əgər Türkiyə bu işi görsəydi, demək ola bilər orada savaşın şiddəti artacaqdı. Yəni bir gün Ərəbdə savaşın şiddəti atmaq heç problemi həll eləməz. Ancaq sülh yolundan, demokrasi yolundan bir-birindən danışıb bir müştərək problemlərinə çıxış yolu tapmaq lazımdır. Türkiyə onun yerinə gəldi. Əgər insana əxlaqı baxımından baxaq, o yardımı ki, Türkiyə ancaq Türkmənlərə yox, tamam xalqlar şərqdə yaşadılar eləyib, heç ölkə dünyada eləmir. Birinci odur ki, Türkiyə mərzilərin açdı neçə milyon qaçqın. Ərəbdən, Suriyədən, fərq eləməz Sünni ola, Şii ola, Kristiyan ola, Yezid ola, onlara pənah verdi, getdilər ora. Ondan əlavə, o yerlərdəki savaş yox idi. Misal üçün, Ərəbin şimalında Kürdlər yaşayan, ya Kərkük məntəqələri, ya Nəcəf, Bəsrə, Bağdat o hissələr, onlarla yoxun iqtisadi rabitə qoydu. Yəni, Türkiyə zamanı, məsələn, siz baxsanız, Ərağın şumarı kütlər yaşayanda iqtisadi baxımdan çox inkişaf ediblər, tərəqqi ediblər. Əgər bu siyasəti eləməsəydi, bunlara yardım eləməsəydi, imkanı var idi neçə milyon. Əgər orada qəhətliq, aclıq olsaydı, üz qoyacaqdı, gedirlər ilk Türkiyəyə tərəf. Siz bugün bilməm, Text TV-yə baxıbsınız ya yox, bugün yazıb İsveçin Text TV-sində, ki 75% Yəmənin əhalisinin təcili yardım ehtiyacı var. Tibbi və yeyim məhsulları. Orada 27 milyon insan yaşır. Sən görə 75% neçə milyon insan. Türkiyə bunlara yardım edib, özü bir başa, hətta Ərağın içində qaçqınlara tibbi yardım, yeyim məhsulları. Və o yerə kimindən ki mümkündür çalışıb orada sülh olur. Mənim məzərimə əgər insanı, əxlaqı baxımından baxsaq, Türkiyə çalışıb ki orada vəziyyət normallaşa, adiləşə, çalışmayıb ki orada savaşın şiddəti arta. Əlbəttə, əgər bir istisnai şərait olsaydı, məsələn, Türkmənləri Suriyada qətlam edirlər ya digər xalqları, sivil xalqı. Onda vəziyyət fərq edir. Türkiyə imkanı var idi bəzi qurumları Türkmənləri silahlaşdıra, özü ordu göndərə. Ya könüllü olaraq biz Azərbaycanlılar ya Türkiyəlilər gedə orada savaşaq. O cür istisnai bir şəraitdə olardı. Amma İran buna baxmır. Orada millətin vəziyyətinə yox, ancaq bir müəyyən politik istirapara və əhəmiyyəti də yoxdur ki, bu müəyyən politik aparır, şiələri silahlandırır, şiələr gedirlər, sivil sünnilərə çox pis rəftar edirlər, onları incidirlər. Bu eləyə bilər sünni-şiə savaşına səbəb olur. Ona görə bu fərqləri biz görməliyik mənim fikrimcə. Bəli. Türkmənlərin durumu necə olacaq bundan sonra? Bilirsiniz, Elüco xanım, Türkmənlərin durumu, Türkmənlərin azınlıqdırlar Ərəkdə. Onların taleyi bağlanıb digər xalqların taleyinə Ərəkdə.
Əgər orada bir demokratik siyasi demokratik sistem hakim ola, vəz normallaşa, Evet. siyasi islahat ola, hər nədən öncə o anayasa ki 2005-ci ildə yazılıb, o icra ola. Evet. Anayasanın 140-cı maddəsində belə deyilir ki, Kərkük o yerlərdəki çeşitli etnisitelərə yaşıllar. Evet. Gələk bu cür ola. Əvvəl vəz normal hala gələ. Yəni Ölkədə sakinliyin. ora ki mühacirət ediblə başqa yerə gediblə. Bəli. Əlbəttə bu 2005-də yazılıb Evet. bu anayasa. Gələrlər öz yerlərinə. Çünki Saddam zamanı bilirsən də Türkmənləri bir vəziyyət yaratmışdı ki, oradan küçələr gedirlər, Ərəbləri aparaq. Yəni orada bir Hətta IŞİD də hücum edəndə bir hissəsini Kərbəlaya falan Bəli, köçürdülər bəli. yolu. Bura bu Ələbiyyə yaşayan asimilasyon siyasəti. Ora qədələ yerinə ikinci mərhələdə orada statistik tutalar. Görərlər nə qədər Kürt yaşı, nə Evet. qədər Ərəb yaşı, nə qədər Türkmən yaşı. Üçüncü mərhələdə o da seçimlər ola. Evet. Ərağın anayasasının birinci maddəsində yazıb oranın hükuməti federaldır. Federal hükumətdə o məntəqədə ki, hansı etnisite, hansı xalq sayı artıq olsa, onların idarə eləməkdə də səhmləri artıq olar. Bəli. Yəni sayına görə onlar o məntəqəni idarə eləməlidir. Bəli, federasyona Son görə. statistik ki, Kərkükdən Saddam Hüseyn zamanı keçilib, həyata keçirilib, nişan verir. Kərkükdə 44% Türkmənlər yaşırlar. Digər qruplar, yəni çoxunluq onlar inandı. Bəli. Yəni digər qruplar, Kürdlər oralar, məsələn, Ərəblər Ərəblər. oralar ya digər qruplar, heç biri təkinə 40%-ə çatmır. Yəni əslində baxsan, əlbəttə bu Saddam zamanıdır. Çox Bəli. adam oradan köçüb, Saddam köçürüb onlar. Bəli. Onlar əgər daşınıb gələrlər yenidən Zada, Çerçeğe. Kərkükə gələrlər, onların sayı çox olar. Yəni 50%-dən də çox ola bilər. Təbii ki, bu hesabına əgər o anayasa icra ola, Kərküklülər, o şəhərin valisi gələ bir Türkmən ola. Bəli. Kərküklər orada idarə eləyələr. Bu gələk, bu cür qərar almışdılar ki, bu anayasa 2007-yə kimin icra ola. Məni olmadı çox təəssüflə. Bu Məsud Barzani Demokrat Partiyası ya bu Talibanla geldiler. Bu işi tapılandan sonra su istifadə edildiler. Geldiler, ordu kaçandan sonra Kərkükü aldılar. Ya diğer şehirler var, Səncərdən başka şehirleri. Bu qərb ülkelerinin hərbi yardımıyla gidip aldılar. Bunların işleri buydu. Her yeri yediler ki, Amerika, İngiltere, Fransa bombalı İngiltere. bölgeye aldı. Bir büyük bina ya bir büyük tepe tapı bu Kürdistan bayrağı mı ne Ben. diye bu Kürdistan Yeri gelmişken bir mesele 600 verdiğim. bin nefer Ben. Kürdü üz üstüne oraya Ben. köçüttüler Ben. Kerçük. Kerkük'e ben Simin Hanım'la danışırdım elbette Fas dilinde Ben. o bilirsiniz Amnesty'de Ben. işte Amnesty International Ben. Uluslararası İnsan Hakları Ben. Müdafiye Edilen Teşekkür. örgütünün Ben. təşkilatından O belə deyir ki, Amnesty'nin verdiği məlumata göre bura gidiblər Kürdistan diğer yerlerinden kətdiləri götürüp gətiriblər Türkmənə. Heyvan qaralarıyla şəhərə gətiriblər. Ha, onlar orada Bəli. qalanmamışlar. Ağaçtan qabaqdan oraya bir təbləğ də düzəltiblər. Mal heyvanların qoyalar orada, oranı köçüb Şəhərin mərkəzində, bəli. getməyələr. Bərhal bu cür bir vəziyyət olub. Bəli. Demək ola bilər, Türkmənlərin o İrşad Salih Bəli. dəfələrindən deyib Türkmən başkanı. an ki hamımız gəlin sülhünən aramışınən yaşayaq. Ərağın torpaq bütövlüyündən müdafiə edir. Demokratik reformalardan, islahatdan, anayasanın icra olunmasından onların Bəli. ancaq elə yolu budur, düz yol tutublar. Bəli. Babək Bey, əslində siz mənim növbəti sualıma cavab vermiş oldunuz. Sualım belə idi ki, İraq mərkəzi hökuməti ilə Kürdlər arasındakı ixtilaf necə həll olunacaq? Son xəbər də belədir ki, İraq mərkəzi hökumətinin ordusu Ərbilə tərəf üz qoyub və bir neçə Türkmən şəhərini də bugün almış hesab olunur.
Bəli. Ya, son məlumatlar, əgər faktlara inanarsa, gözəl bir faktdır. Əslində siz bu sualıma cavab verdiniz. Amma sizin içinizdə aydınlaşdırmaq istədiyiniz hər hansı bir məsələ varsa, buyurun deyə bilərsiniz. Bilirsiniz, 2005-də Ərəğin anayasası yazılıb. Orada təkid olunur ki, Ərəq hökuməti demokratik, yəni parlament əsasında Bəli. idarə olunacaq və federaldır. Və o zaman Kürdlər, o cümlə Məsud Barzanlı da onu təsdiqləyib, yəni onun icra olunmasına söz verib, qol çəkib. Federal hökumətdə silahlı qüvvələr mərkəzi hökumətin nizarət Bəli. altındadırlar. Amma Məsud Barzani özünün pişməcəsi var, silahlı qüvvələri var. Orada Cəlal Taliban əlbəttə vəfat elədi. Onların da silahlı qüvvəsi var. Məsud Barzani istəyir bir ölkədə iki silahlı qüvvə olar. Kürdistanda bir də mərkəzi hökuməti. Özü də belə deyir ki, belə istəyir ki, pişməcə ki var Bəli. Kürdistanda o mesela Ərəğin mərkəzi hökuməti rəsmi tanıya və onlara aylıq verə. Yəni aylığını o verə, bəli bu Məsud Barzanlının pişməcələri olur. Təbiidir bunu mərkəzi hökumət qəbul eləməz. Əgər orada Məntiqi baxımından da düzgün yaxa. əgər Niyə Məsud Bərzani üçün orada saxlamalıdırlar? bəli onlar əgər anayasa istəyir icra ola, ona görə silahları yerə qoyarlar. Bəli. Əgər o pişməcələr də var, biri istəyir məsələn silahlı qüvvələrin içində xidmət edəyə ola, gələk gedib orada təqaza verib görə düz qanunu formadan, düz formadan gedə. İkinci məsələ odur ki, onlar Ərağın nəftini satırlar, gedirlər, ticarət edirlər, heç hesabat vermirlər mərkəzi hökumətə. Gene də bir federal hökumətdə bir demokratik qayda qanun hakim olan ölkədə bir ölkənin iqtisadiyyatı gərək mərkəzi Bəli. hökumətin əlində ola. O hər il o büdcə ki təyin olur, onun kütlərin səhmindən onu verərlər. Ola bizi bir qərar almışlar ki, nəftin gəlirindən 17% verələr kütlərə. Sonra Məsud Barzani və çox müzakirə olandan sonra mən bildiğim artırıb 20%. Yəni onlar özü bir başa gedib nəfti sata bilməz. İndiyə kimin ki nəfti satıblar, nəfti də məlum da pulu hara gedib, kimin cibinə gedib, heç kimə Bəli. hesabat vermirlər. Üçüncü məsələ ondan ibarətdir ki, diş ölkələrindən, yəni xarici ölkələrindən diplomatik rabitə danışmaq gələ mərkəzi hökumət eləyə. Bəli. Bəli, üçün onlar öz yaşadığı məntəqədə eləyə bilərlər, məclisləri ola, öz müqəddəratlarına hakim olalar, təlim tərbiyyətdə oranı idarə etməkdə öz zatlarına hakim olalar. Bəli, bir dənə hökumətin için bir dənə vahid ölkədə iki dövlət, üç dövlət olmaz. Evet. Əlbəttə, mən bir məsələni də xatırladım. O pişməcə məsələsi. Əslində, Kürdistanda o kütlə yaşayan Evet. yerdə demək ola bilər iki yerə əslində iki yerə bölünüb. Orada pişməcələrin bir dəstəsi çoxu Demokrat Partiyasının, yəni Məsud Evet. Barzanlının tərəfdarıdırlar. Bir hissəsi də Cəlal Talibanı, indiki vəfat edib. Evet. Hətta o küt yaşayan yerlərdə bunların qərargahları da fərq edir. Məsələn, bir yerdə görürsən, burada Barzanlının Bəli. pişməcələridir, sən başqa yerə gedirsən, sən Cəlal Qruplaşma, bəli. Talibanının pişməcəsidir. Bəli. Qruplaşma Yəni var. ora məsələn başqa ölkələr tərkində Amerikada məsələn Barack Obama prezident olanda ordu ona tabe idi, Bəli. dövlətə tabe idi. İndi məsələn Barack Obama gedib də ordu ona tabe də Donald Trump'a tabe Əslində idi. ordu dövlətindir. Dövləti kim Orada idarə bu cür edirsə də onun orada işidir. qəbilə Bəli. formundadır. Bəli. Məsud Barzani orada rəhbər ola olmaya, məqama ola olmaya o pişməcələr ondan Bəli. tabiyyət edildi. Ona Bəli. görə indi məsələ bu məsələ bitəndə ancaq çərçi günə. Əgər istəyir o anayasa icra ola, Bəli. Kürdlər gələ boyun qoyalar o mərkəzi hökumətin istədiyinə. Bəli Bəli. bunu. Babək bəy, mənim sizə suallarım bitdi. Bu gözəl söhbət üçün sizə təşəkkür etmək istəyirəm və bir daha Türkmən elinə, Kərkükli qardaşlarımıza gözün aydın deyirik.
O gün olsun, Kərkükün səmasından, Türkmenlerin səmasından toz duman çəkilsin, özgürlüyünə qovuşulsun bizim qədim, ulu doğma yurdumuz olan Türkmen eli. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.